Bugün sizə çudunu necə hazırladım onu göstərəcəm. Gəlin başlayaq. Əvvəlcə içliyimizi hazırlayaq. Çəkilmiş ətin üzərindən robotdan keçirdiyim soğanı əlavə etdim. Duru yağı da qovurdum. Üzərinə duz, istiot, sarı kök əlavə etdim. Ən sonunda isə zirincə tökdüm. Tam hazır olana qədər qovurdum, kənara qoydum. İndi isə xəmirimizi hazırlayaq. Xəmirimizə un, süd, mayalı qarışıq, yumurta, duz və ərinmiş kərə yağı, xama atmağı da unutmayın, əlavə etdim. Yumuşaq, ələ yapışmayan xəmir yoğurdum. Xəmiri mayalanması üçün 1 saat isti yerdə saxladım. Mayalandıqdan sonra 5 kündəyə böldüm və hər kündəni yaydım. Aralarına kərə yağı sürtdüm. Xəmir çox elastik alınır, dartdıqca uzanır. Hamısını etdikdən sonra üzərində lent şəklində kəsiklər apardım. Mən 2 lenti rulet formasında bükdüm. Gördüyüm şudlar böyük alınır. Ona görə qalan lentləri ortadan 2 yerə böldüm. Həm balaca alındı, həm görünüş cəhətdən çox gözəl görsəndi. 15 dəqiqə masanın üzərində belə saxladım. Sonra isə ərlinlə içini oydum və içinə içlik qoydum. Ağzını bağladım. 10 dəqiqədə masanın üzərində belə saxlayıram. Xəmirlər özünə gəlir. Daha sonra mən dondurucuda dondurdum. Sonra salafanlara qoydum, yenidən dondurucuda saxladım. Siz isə hazır olduqdan sonra bişirə bilərsiniz. Əvvəlcə sobada 10 dəqiqə bişirirsiniz. Sonra isə isti yağın içərisində qızardırsınız. Qızartdıqdan sonra üzərinə sumaq tökməyi unutmayın. Həm görünüşü, həm dadı çox möhtəşəm alındı. Öz qoynuna aldı bizi bu buruqlar şəhəri. Böldük dikəmizi, gözlədik al səhəri, gözlədik al səhəri. Səni uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Desəni yellər apardı, ya soyuq əllər apardı. Səni uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Səni yellər apardı.